Türkiyə-Niderlandın baş naziri səlahiyyətlərini icra edən Mark Rutte'nin NATO'nun növbəti baş katibi olmaq təklifini təsdiqləməzdən əvvəl ondan müəyyən təminat almaq istəyir. Bu barədə Bloomberg məlumat yayıb. Qeyd edilib ki, rəsmi Ankara Rutte və ya hər hansı bir digər namizədin Avropa İttifaqındakı alyans üzvlərinə qarşı qərəzli olmamasında, xüsusən də Yunanistan və Kipirdən təzyiqlərə məruz qalmamasını təmin etməklə maraqlıdır. Türkiyə Rutte'dən Ankaranın NATO'nun Avropa İttifaqı ilə tərəfdaşlığına qoşulmasına icazə verməsini və NATO müttəfiqləri arasında müdafiə ixracına heç bir məhdudiyyət yaradılmamasını istəyir.